Ermənistanın Azərbaycana qarşı təcavüzünün qurbanları təkcə soydaşlarımız deyil. Yaşı minilliklərlə ölçülən tarixi, dini və mədəni, eləcə də müqəddəs ocaqlarımız və məbədlərimiz də var. Erməni təcavüzkarlarının Dağlıq Qarabağda məhv etdiyi abidələrdən 72-si məscid, 140-ı ziyarətgahlardır. Düşmən məscidləri və dini abidələri məhv etməklə Azərbaycanın milli mənəvi yaddaşına güclü zərbə vurmağa çalışıb. Ermənilər yuxarı Gövhərağa məscidini 2019-cu ildə təmir elətdiklərini dedilər. Yəni biz orada tədqiqat işləri apardıq və gördük ki, onlar bu bərpaları ilə belə vandalizmə yol veriblər. Ona görə ki, birinci, deyək ki, burada təmir işləri gedib, bərpa işləri getməyibdir. İkinci, o ərazi, deyək ki, abidənin divar rəsmləri və divar yazıları dəyişdirilibdir. Əvvəl o məscidin içərisi ayaq yoluna çevrilmişdi. Qubadlıda 18-ci əsrə aid olan Məmər kənd məscidinin donuz tövləsi kimi istifadə edilməsi erməni vandalizminin növbəti təzahürüdür. Ermənilərin atdığı addım heç bir dinə, heç bir əqidəyə sığmır. Onlar Azərbaycan xalqına, İslam dininə nifrətlərini məscidlərimizdə donuz saxlamaq, onu tövləyə çevirməklə göstərirlər. Analoji vəziyyət Ağdam məscidində də yaşanıb. Ermənilər bu dəyərlərimizi məhv etməklə azərbaycanlıların o ərazilərdə güya yaşamadıqlarını sübut etməyə çalışırlar. Həmçinin Azərbaycana məxsus abidələri xristianlaşdırmaqdan da çəkinmirlər. Noyabrın 19-unda bir qrup rusiyalı mədəniyyət xadimlərinin UNESCO-ya müraciət edərək Azərbaycanın Qarabağ ərazisindəki abidələrinin mühafizə olunmasını tələb etmələri bunun əyani sübutudur. Birincisi, orada 8 abidə təqdim olunmuşdu. Bu abidələrin, deyək ki, Ağoğlan, Laçın rayonu Köçalar kəndindəki Ağoğlan məbədi, deyək ki, Xocavənd rayonu Amaras məbədi, deyək ki, Kəlbəcər rayonun Xudavəng və Gəncəsər məbədləri, yəni bütün bunlar Alban xristiyan abidələrinin ən möhtəşəm və unikal nümunələrindən biridir. Yəni bunu erməni abidələri adlandırmağın özü elə ziyalı adına bir ləkədir. İkinci bir tərəfdən, deyək ki, 1750-ci illərdə Pənaxanın Şahbulaq ərazisində tikdiyi bir qala vardı. Bu abidəni də UNESCO-ya Tigranket qalası kimi təqdim ediblər və eyni zamanda həmin ərazidə bir dağın zirvəsində 15 il bundan öncə inşa elətdikləri erməni kilsəsini də Vanqasar adlandırıb və bunu da tarixi abidə kimi sırmağa çalışırlar. Yanlış məlumatla bağlı Memarlar İttifaqı UNESCO-ya müraciət ünvanlayacaq. Bu, Avropa Konvensiyasının tələblərinə də zidd hesab edilir. Azərbaycanın işğal olunmuş ərazilərindəki tarix və mədəniyyət abidələrinin müdafiə təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailov deyir ki, 2014-2017-ci illərdə aparılan təxmini hesablamalara görə abidələrə 177 milyard dollar ziyan dəyib. İşğaldan azad olunmuş ərazilərdə abidələrin yenidən hesablanmasına başlanılacaq. Azərbaycan öz dini abidələrinə sahib çıxaraq dəymiş ziyanla bağlı beynəlxalq məhkəmələrə müraciət edəcək.